bala, sən də deyirsən ki, özümü tanıyıram. Yaxşı. Özünü tanıyırsansa, bu qeyrətsizə, namussuzə, şərəfsizə yaraşan şeylərdir. Sən bunları niyə eləyirsən ha Gül bala? Eşidirsən məni? Eşidirsən mən 7 dənə oğlan oldu da burada 7 dənə düzdür? 7 dənə oğlan demək sən oğlan kimi görmürəm. Mən də səni görmürəm, yaxşı. Yaxşı eləyirsən, Allah köməyin olsun. Ha. İndi sözümə qulaq as. Mən sənə sual verdim, sualıma cavab vermədin sən. Ha, indi Mən qulaq sənə as. deyirəm ki, qeyrətli, namuslu kişi, özünü tanıyan, arı, vicdanı olan kişi dilənib TikTokda cəmaatdan istifadə edib, cəmaatın necə hisslərlə oynayıb, yalandan deyər ki, mənə kömək edin, mənə vəziyyət. Sənin əlində var, Allaha min şükür olsun. Kasıb sözünün bir dəqiqə, dünyanın 99% kasıb sözünün mənası bilmir. Kasıb o insana deyirlər ki, kasıb, yəni bedalaqa. Kasıbın atası, anası, qohumu, xalası, bibisi olmayan adama kasıb deyilir. Sənin aton da var, əmin də var, xalon da var, bibin də var. Durmusan mən kasıbam işləyə bilmirəm. Necə işləyə bilmirsən? Moped aldın, göz yumdu millət. Ay qaqaş, Eşidirəm. qulaq asmırsan. Ya mənə qulaq asın danışım, ya da mən çıxım gedim.